Ceyhun Qocalını görürük. Bəli, Ceyhun Qocalı. Uğurlar arzulayıram. Mənim məşq yoldaşım da Öğrenci Akademisində məşq eləyir. 3 qələbəsi var, 1 məğlubiyyəti. Yanında Ayaz müəllimdir bizim Renzo Greys Akademisinde grappling müəllimidir. Təmsil edirəm. İnşallah EFT 12 Grand Prix-sində öz gücünü sınayacağım. Güclü qalib gəlsin. Və bəli, sıra gəldi çatdı Fərhad Zamanova. Bəli. 5 qələbə, 5 məğlubiyyət. Fərhad Zamanov da təcrübəli idmançıdır. Yanındakı müəllimidir Samir müəllim. Thank you.
Mənə hər iki idmançı haqqında məlumat. Bəli, Fərhad Camalov 4 döyüş görüb burada, 4-ün də qalib gəlib bu təşkilatda. Bəli, 3 qat Azərbaycan çempionudur. Bəli, 3 döyüşdə Ceyhun vuruşub, ona görə indi kəmər döyüşüdür bu 61 kilo dərəcəsində. İkisində də uğurlar, ikisində yaxşı döyüşçüdür. 5 raunddan ibarət, hər raund 5 dəqiqədir. Amma bayaq da qeyddik, vaxtına əvvəldə yekunlaşa bilər. Ceyhun Qocalı Fərhad Camalova qarşı ilk round başladı. Baxa görək gecənin qarşılaşmasında nələr baş verəcək. Kəmər uğrunda döyüşdü. Qocalı Əşən Bakova vurdu Fərhad Camalova. İşte gözlə əl zərbəsi stili aşırçınlar bir. Bəli, yumruqla zərbələr üstünlüyü verirlər, ayaqla zərbələr də. Biraz zərbə vuruldu, daha bir zərbə, yenə ayaqla. Ayaq zərbəsi, bəli. Partır olacaq mı görəsən? Ceyhun Qocalı rəqibin üstünə doğru gedir. Və partır ola bilər indi. Oldu da, bəli, Ceyhun Qocalı xallar qazanır rəqibini bu vəziyyətə saldığına görə. Üstünlük artıq onun tərəfindədir, Ceyhun Qocalı. Və indi görək nə edəcək? Hələsi pozisiyanı saxlayır, sonra rahat döymək istəyir. Fərhad Camalov isə çalışmalıdır ki, rəqib nə zərbə indirə bilsin, nə fən tətbiq edə bilsin və vəziyyətdən çıxmaq istəyir əslində Fərhad Camalov cəhdlərini edir. Ceyhun Qocalı imkan vermir, yoxsa vəziyyət dəyişə bilən indi. Və bəli, vəziyyət dəyişdi, fikir verin. Fərhad Camalov artıq üstündür. Və ardıcıl zərbələr Fərhad Camalovdan ardı gəlməli. Fən tətbiq etmək istəyir. Ayağı götürmək istəyir Ceyhun Qocalı. Yumruqla zərbələr. Və fikir ver. Ceyhun Qocalı çox çətin vəziyyətdədir. Başının arxa hissəsini tutub, zərbələrdən yayınması üçün. Və bəli. Zərbə var, bəli. Çox çətin vəziyyətdədir Ceyhun Qocalı. Fərhad Camalov isə boğmaq istəyir. Rəqibini boğucu fəndlə məğlub etmək istəyir, fikir ver. Çox çətin vəziyyətdədir Ceyhun Qocalı. Ceyhun Qocalı qalxmalıdır, bəli. İlk raunddır, çox üstündə işir Fərhad. Və
Hakim də görüşü yaxından seyredir. Ceyhun Qoca mübarizə aparır, vermək istəmir döyüşü, mübarizə aparır. Fərhad Zamanov çox üstündür. Fərhad Zamanov boğucu fənd eləmək istəyir, amma alınmır hələk. Alınmır, bəli. Bəli, Ceyhun Qoca o fənddən çıxır. Va. Başla zərbə. Çətin fətdə idi Ceyhun Qoca. Çətin fətdə idi. Baxmır o çətin vəziyyətə. Qalxır üstünü alır. Mübarizə davam edir, bəli. Axırımız 15 saniyə qalır raunda. Raund sona doğru yaxınlaşır. Maraqlı başladı ilk raund. Əvvəlcə üstünlük Ceyhun Qocalının tərəfində idi. Sonra Fərhad Zamanov üstünlüyə ələ keçirdi. Və raund bitdi. Bir daha baxırıq ən maraqlı məqamlara. İkinci round başlamaq üzrədir. Bir daha qeydim, Kəmələ qurumda qarşılaşmadır. Ceyhun Qocalı ilə Fərhad Zamanov üzrə gəlir. İkinci round başladı. İzləyirik. Ceyhun Qocalı ikinci rounda tempdən başlayır. Və dərhal, dərhal rəqibin üstünə doğru atıldı Ceyhun Qocalı və boğucudan götürür Fərhad Zamanov. Fərhad Zamanov indi məncə boğa bilməyəcək, hələ əyağını salmayıb və mounta keçir Ceyhun Qocalı, başı çıxardmalı ki, döyüşün çıxır, bəli. Vəziyyət dəyişdi. İdmançılar da yorulmağa başlayırlar artıq bu vəziyyətdə. Dizlə zərbə Fərhad Zamanovdan. Ceyhun Qocalı dərhal rəqibini yıxır. Bəli. Yaxşı döyüş edir, maraqlıdır. İkisi də aktivdir. Əsr gecənin döyüşü budur. Ayaqla zərbə Fərhad Zamanov
Bak ucu müdafiə olunur. Strat edin. Bak bu cür vəziyyətdə hakimlər hansı qərar verirlər? Neylə, necə? Bu cür vəziyyətdə hakimlər hansı qərar verirlər? Məsələn, bu cür müdafiə olunmaq. Qaldırdım bəli. Mənfi yazılır mı? Mənfi yox, aktiv də vardı, ayağına təpik vururdu. Ucu keçəndən sonra ucu qaldırmalıdır. Ucu aktivliyi yoxdursa qaldırmalıdır. Çox gözəl döyüş gedir. Fərhad Zamanov yorulub. Üstünlük nisbətən Ceyhun Qocalının tərəfindədir. Yenə eyni vəziyyətdir. Və sıkındandır. Uzanaraq, bax, belə müdafiə olunur Fərhad Zamanov. Ceyhun ayaqla zərbələr indirir. Fərhad Zamanov yorulub. Görsədə döyüşdə. Ayaqla zərbə rəqibin ayağına. Bəli. Yenə partır. Yenə birinci raundda kimi Fərhad Zamanov eyni vəziyyəti götürür. Vəziyyət tez-tez dəyişir qarşılaşmada. Dirsək vurur Fərhad Zamanov Ceyhun Qocalıya. Ceyhun Qocalı həm müdafiə olunur, həm də vəziyyətdən çıxmaq barəsində düşünür. Bu vəziyyətdən necə çıxmaq olar? Bu vəziyyətdən ən azı qabağa Kurqavarov vurmalısan ki, vəziyyəti dəyişəsən. Qabağa vurmasan, Kurqavarov vurmasan ki, vəziyyəti dəyişəsən. Vaya, bu round da bitdi. Gərgin döyüş gedir iki idmançı arasında. Zaman-zaman Fərhad Zamanov. Bəzən isə Ceyhun Qocalı üstünlüyə yelənir. Amma heç biri bunu qələbəyə çevirə bilmədi 2 round ərzində. Bəli, mübarizə davam edir. İki idmançı arasında Ceyhun Qocalı, Fərhad Zamanov kəmər uğrunda döyüşdü. UFC-nin kəməri uğrunda. Ceyhun Qocalı. Hücuma keçdi, amma üstünlüyü əldən verdi Fərhad Zamanov.
O da əla təsir bağışlayır. Hər iki idmançı 23 yaşı var. Ceyhun Qocalı 3 qələbə 1 məğlubiyyət, Fərhad Zamanov 5 qələbə 5 məğlubiyyət və Fərhad Zamanov rəqibini ardıcıl səbələrləndirir və qələbə qazandı Fərhad Zamanov. Fərhad Zamanov ardıcıl səbələrləndirdi və hakim görüşü saxladı, qələbə Fərhad Zamanova verildi. Kəmərin sahibi Fərhad Zamanov oldu. Ceyhun Qocalı ilə qarşılaşmalar günün əsas görüşündə. Yekun barəsində nə deyə bilərik? İkisi də yaxşı vuruşdu. Kəmərin sahibi Fərhad. Qisməti o, Fərhad Zamanov idi. Ceyhun yaxşı hazırlamışdı, əziyyət çəkmişdi. Fərhadın qisməti idi. Bəli, son döyüşü də seyr etdik. Fərhad Zamanov gərgin keçən qarşılaşmada Ceyhun Qocalıya qalib gələ bildi. Üçüncü raundda və kəmərin evsi kəmərinin sahibi oldum. Sonda isə xatirə. Sonda demək istəyirəm, bütün idmançılara uğurlar. Sonda demək istəyirəm, bütün idmançılara uğurlar. Məşqdən qalmasınlar. Baxmasınlar, udub məşqdən qalmamalıdır. Yenə səhvlərin üstə işləyib, məşqi davam edib qabağa getmək lazımdır. Bəli. Məğlub olanlar da keflərini pozmasınlar, özlərində işləsinlər. Sən də qeyd etdiyin kimi daima. Bəli, Azərbaycan da bir-birinə vuruşub oputdaşırlar. Bizə lazımdır. Böyük arenalarda Azərbaycan bayrağının başqa rəqiblərlə vuruşsunlar. Elə sənin özün kimi. Mən bu yolda özüm əziyyətlə çəkib gedmişəm qabağa. Burada vuruşa, oputdaşa çıxmışıq bir evə. Təşəkkür edirəm sənə Əli və sənə də növbəti yarışlarda uğurlar arzulayıram. Bir daha qeydim ki, reportajın rejissoru Teyyub Məmmədov və Aydın Mustafayev idi. Döyüşləri isə peşəkar döyüşçü Əli Quliyev və mən Tərlan Şahinoğlu şərh etdik. Başqa yarışlarda yenidən eşidilmək ümidi ilə sağ olun, salamat qalın. Sağ olun.